Oynaq problemindən əziyyət çəkənlər ağrılardan müvəqqəti yox, bir dəfəli azad olmağı arzuluyor. Ağrı kəsici təsirlə yanaşı yeni Artex NF ağrının səbəbinə təsir etmək üçün yaradılıb. Artex NF dəridən rahat sorulur və naftalan yağı hesabına oynağın özünü bərpa funksiyasını aktivləşdirir. Eyni anda həmin nahiyəni glukozaminlə qidalandıraraq zədələnmiş qığırdaq hüceyrələrinin yenilənməsini sürətləndirir. Bosvelya və zəncəfil ekstraktları isə iltihab əleyhinə təsir göstərərək kompleks təsiri təmin edir. Artex NF apteklərdən soruşun. Qasım, bugün görüşə bilərik? Başqa vaxt görüşərik də, bugün o deyil əmiyyət. Qasım, nə olub, nəyi fikirləşirsən? Sən mən dərd ortağımsan da, bir məsələ var, bilmirəm, sənə necə deyim? De, ürəyində saxlama. Deməli, bir qızla tanış olmuşam, Dostum bir qızla tanış olub. 100% dostundur Qasım, sən yox. Dostum bir qızla tanış olub. Qız da buna deyir ki, gəl bir yerdə kinoya baxaq, bir yerdə vaxt keçirək. Bu da gedə bilmir. Aydın oldu. Bəlkə səndə, iç açdım, dostunda özgüvən problemi, bəlkə də cinsi zəifliyi var. Yox, özgüvəni var. Özgüvənli oğlandı. Deyəsən o dediyin ikincidən... Narahat olma. İndi hər şeyi həll edəcəyik. Dostun üçün. Dostumdur da, gör nə inirsən. Qasım, tapdım. Androloq Azər Mirzəyev sənin, yəni dostunun bütün suallarına aydınlıq gətirəcək. Həkimdən, mənim dostumun adından soruş ki, bu cinsi zəifliyin yaranma səbəbləri nədir? Azər doktor. Bəli. Cinsi zəifliyin yaranma səbəbi nədir? Cinsi zəifliyin yaranma səbəbi silik cinsiyyət sisteminin xəstəlikləri, yəni iltihabı xəstəlikləri, bura daxildir infeksiyon və qeyri-infeksiyon xəstəliklər, eyni zamanda hormonal pozğunluqlar, bundan başqa sinir psixoloji durumda olan problemlər də cinsi zəifliyin yaranmasına səbəb ola bilər. Ümumiyyətlə isə danışdıqda cinsi zəiflik haqqında burada digər amilləri də göstərmək olar. Yəni ki, insanın keçirdiyi həyat tərzi, onun nə işlə məşğul olması, onun nə dərəcədə cinsi fəaliyyətinin hansı səviyyədə olması da mühüm əhəmiyyət kəsb edir. Bütün bunları deməkdə məqsədim odur ki, son zamanlar cinsi zəifliklə bağlı müraciətlərin sayı artmışdır və burada da birinci yerdə mənim apardığım müşahidələrə görə əsas səbəb cinsi yolla yayılan infeksiyalar və onların törətdikləri fəsadlardır. Prostat vəzinin xəstəlikləridir və üçüncü yerdə sinir psixoloji durumda olan problemlərdir ki, buna da nevrogen mənşəli erektil disfunksiya deyilir. Bütün bu sadaladığım cinsi zəifliklə bağlı problemlərin özünün müalicəsi vardır. Yəni ki, hər bir xəstəyə də fərdi yanaşmaqla bu problemin öhdəsindən gəlmək olar. Biz bu müalicə metodlarımızın köməyi ilə bu kimi xəstəlikləri həm müayinə edirik, həm də müalicə edirik. Bildin Qasım? Dostun başqa nəyi bilmək istəyir? Bunun müalicəsi necə aparılır? Azər doktor, cinsi zəifliyin müalicəsi necə aparılır? Cinsi zəifliyin müalicəsi fərdi xarakter daşıyır və hər pasiyentə fərdi yanaşılır. Yəni ki, erektil disfunksiyanın formasından, hansı formada olmasından asılı olaraq müalicə həm alternativ, həm də qeyri-alternativ müalicə metodlarından aparıla bilər. İlk növbədə bura dərman vasitələri aiddir. Bu da xəstəliyin hansı növündən asılı olmasından asılı olaraq aparılır. Digər növ isə təbii yollardan, yəni ki, alternativ və qeyri-alternativ müalicə metodlarının köməyindən istifadə etməklə cinsi zəiflik müalicə oluna bilər. Alisa, bir də soruş ki, cinsi zəiflik sonsuzluq yarada bilər? Yəni, cavabını bilsin də uşaq, mən ona görə. Azər doktor, cinsi zəiflik sonsuzluğa səbəb ola bilərmi? Bəli, çox təəssüf ki, cinsi zəifliyin törətdiyi fəsadlardan biri də sonsuzluqdur. Sonsuzluğun əmələ gəlməsində ilk növbədə cinsi zəiflik və onun törətdiyi fəsadlar, yəni ki, erektil disfunksiya, hormonal pozğunluq, eyni zamanda genetik olaraq həmin pasiyentin keçirdiyi hər hansı bir xəstəliklər, bunlar da cinsi zəifliklə əlaqədar sonsuzluğa səbəb ola bilər. Sonsuzluğun yaranmasında əsas məsələ spermatogenez prosesinin pozulmasıdır. Burada spermatozoidlərin aktivliyinin aşağı düşməsinə səbəb olan amillərin sırasında hormonal pozğunluq, cinsi infeksiyalar,
Və bir də ki, həmin pasiyentin vaxtı ilə keçirdiyi infeksiyon xəstəliklər və əsas xəstəliklərdən də biri qulaq dibi xəstəliyidir ki, hansı ki uşaq vaxtı həmin pasiyent, həmin uşaq onu keçirmişdir və vaxtında müalicə almadığına görə bu da sonsuzluğun yaranma səbəblərindən biri ola bilər. Mən gedim dostuma deyim, həkimin dediklərini o bilsin də məlumat olsun. Dəqiq dostunun yanına gedirsən. Baş dərisi, bədəndə olan səpki və sızanaqlara qarşı naftalan yağı və müalicəvi ekstraktlarla zənginləşdirilmiş bionaftan sabunu xüsusi olaraq yaradılmışdır. Bionaftan sabunu dəri məsamələrini təmizləyir, piy vəzlərinin aktivliyini normaya salır. Antibakterial və iltihab əleyhinə təsir göstərərək sızanaq və səpkiləri aradan qaldırır. Bionaftanın şampun forması isə naftalan yağı və digər təbii ekstraktlarla zənginləşdirilərək saçların artıq yağlanmasının və tökülməsinin qarşısını alır. Bionaftan sabununu və şampununu aptekərdən əldə edə bilərsiniz.